Yani Azərbaycan hakimiyyətinin biz olmağına hələ çox var. Azərbaycan xalqı olmağına çox var. Azərbaycan Rusiyanın işğalı altındadır. Yarısı Qarabağda sülh məramlı adı ilə, yarısı da hakimiyyətdə. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı təhlükəsizlik üzrə ekspert Ərəstun Oruclu deyib. Ekspert Bakıda 5-ci kolonun nümayəndələrinin 5-ci kolonun varlığından danışdığını bildirib. 4 ildən sonra Rus qoşunlarının Azərbaycandan gedəcəyini deyənlərin yaxasından tutub deyən olmayacaq ki, niyə yalan danışırdın, deyə Ərəstun Oruclu əlavə edib. Əslində elədir. Amma icazənizlə bir düzəliş verim. Biz dəvət eləməmişik Rusiya qoşunlarını. İlham Əliyev dəvət eləyibdir. Yəni sizin, mənim burada rolumuz olmuyor. Dəqiq. Mən Azərbaycan hakimiyyəti anlamındayım. Yəni Azərbaycan hakimiyyətinin biz olmağına hələ çox var. Azərbaycan xalqı olmağına çox var. Və yadınızdadırsa həmin dövrdə elə ilk gündən, ilk saatlardan buna çox kəskin etiraz edənlərdən biri mən olmuşdum. Niyə görə? Ona görə ki, ölkənin ərazisində xarici dövlətin silahlı qüvvələrinin olması bu artıq həmin dövlətin təsiri altında olmaqdır. Bunun başqa adı yoxdur. Yəni, artıq başqa bir dövlət fiziki olaraq sənin ərazindədir silahlı qüvvələri ilə. Və biz bundan sonra Qarabağda, həmin o Qarabağın dağlıq hissələrində, hara ki, sülh məramlı adlanan o Rus işğalçı qoşunlarının nəzarətindədir. Biz orada gedən prosesləri gördük və bugün də görməkdəyik. Yəni, bu prinsip etibarilə fərqi yoxdur. Bilirsiniz, ya mən gətirirəm sənin ərazinin bir hissəsinə qoşun yerləşdirirəm və səni məcbur edirəm mənlə hesablaşasan, ya da mən səni məcbur edirəm mənlə hesablaşıb mənim qoşunlarımı dəvət eləyəsən. Məsəl üçün Tokayev kimi. Mahiyyət etibarilə heç nə dəyişmir. Hər iki halda Rusiya işğal eləyir. Azərbaycan da işğal altındadır. O işğalın bir hissəsi, dediyim kimi, fiziki olaraq həmin o qoşunlarla Qarabağın dağlıq hissəsindədir. Digər sizi Bakıda hakimiyyətin içindədir, Bakıda vətəndaş cəmiyyətindədir, Bakıda mediadadır, Bakıda nə bilim ekspert cəmiyyəsindədir, Bakıda müxalif partiyaların arasındadır. 5-ci kolon dediyimiz klassik 5-ci kolon budur. Bu ifadənin kökünə baxın bir, hardan gəlir bunun kökü. Deməli, vaxtilə diktator Franco respublikaçılara qarşı hücum eləyəndə Madridə doğru. Onun generalı Emilio Zoli, səhv eləmirəm, Moli, Emilio Moli, buna deyirlər ki, 4 kolonla gedirsən də Madridə doğru, 4 ordu kolonunla. Yəni, bu kifayət eləyirmi? Onun, o deyir ki, bizim 5-ci kolonumuz da var Madridin içində. Yəni, kimdir 5-ci kolon? Təxribatçılar, diversantlar, agentlər və s. Burada bu artıq klasik hibrid müharibədir də. Tutalım ki, Qazaxıstana biri var ki, Rusiya hücum eləyəydi açıq şəkildə və Qazaxıstan ordusu məğlub ola bilərdi, amma hər bir halda Rusiya da etkilər verəcəkdi. Biri də var ki, 30 durublar 5-ci kolonu, ona deyirlər ki, bu müraciət elə. Əvvəlcə içəridə təşkil edirlər, pozuculuğu dağıdırlar. Bütün sxem üzrə, Qazaxıstanda baş verən bütün hadisələr bir mənalı şəkildə Rusiya sxem üzrə getdi. Bir mənalı şəkildə. Hər şey qazın qiymətinin qaldırılmasından tutmuş, ona etirazlaracaq. Qızışdırdılar da cəmaatı. İnsanları aldatmağa nə var ki, Azərbaycanda insanları bəyəm aldada bilmirlər. Yadınızdan çıxıbdır, xan kəndini götürməliyik deyən xalq noyabrın 10-da nə dedi? Dedi, biz bacardığımızı elədik. İlham Əliyevdən yaxşı bilirsiniz. Baxın, xalqın rəyini, xalq deyəndə mən hamını nəzərdə tuturam. Amma müəyyən kəsimlərin rəyini çox asan manipulyasiya eləmək olur. Bugün Rusiya onu göstərir. Qazaxıstanda Rusiyanın apardığı həmin bu işğal siyasəti bütün komponentləri üzrə yüksək səviyyədədir. İnformasiya siyasəti, yəni bütün dünya mətbuatını Rusiya, düz dünya mətbuatı inanmır Rusiyaya, amma hər halda məlumat yoxdur başqa yerlərdə, məcbur olur hamı Rusiya mediasına müraciət eləsin. Ora başdan ayağa dezinformasiyadır. Qazaxıstanın internet məkanı qapadılıb, aeroportlar qapadılıb, silahlı qüvvələr oradadır. Qazaxıstan ordusunun tək silahı davam etdirilir. Lokal orada burada hansısa hərbi hissələr öz təşəbbüsündən müqavimət göstərməyə cəhd eləyir. Bax, o atışmalar deyilən şey oradan əmələ gəlir. Heç bir terrorçu falan yoxdur orada. Və nəhayət infrastruktur nəzarətə götürülür. Nədən başladı hər şey? 5-ci kolonla. Bax, görün, həmin klassik sxemdir. Həmin o Franco generalının dediyi klassik sxemdir. Azərbaycanda necə oldu? Azərbaycanda
Hər şey hazırlanmışdı. Gətirdi, oturdu qoşunu, təhdid elədi. Ondan sonra Azərbaycanda izli nəfirləri, o tanınmış güya, nə bilim, politologlar, ekspertlər var. Necə xalqın başının altına yastıq qoyurlar? Ha, Rus çıxıb gedəcək 4 ildən sonra. Heç kim bilmir ki, heç, bunların hamısı əmindirlər ki, 4 ildən sonra bunun yaxasından tutub deyən olmayacaqdı ki, bəs sən nə danışırdın bu 5 il mənə? Niyə bu nağılı danışırdın? Bunun hamısı 5-ci kalındır. Bu günlərdə mən bir nəfər adını çəkməyəcəm, çünki adam həqiqətən iyrənirdi onların adını çəkməkdən. Bir nəfər durub 5-ci kalondan danışır, özü 5-ci kalonun nümayəndəsidir, Rusun agentidir. Azərbaycan dövlətində də yüksək vəzifələr tutubdur. Əlbəttə, Azərbaycan da işğal olunur. Yoxsa işğal necə olur ki?